Belə əziz dostlar, dünən yağışlı, bu gün isə küləyli Bakı və görəsən bu gün və növbəti günlərdə hava şəraiti necə davam edəcək? Sə gün ərzində bel olacaq mı? Yəni iş günündən sonra gəzmək, dolaşmaq mümkün olacaq mı? Pisə sövgərəcəkmi? Bağlana xalaca dəyəkdaşımız Nülfər və ətraflı bizə bunu çatdıracaq. Nülfər, sabahın xeyr olsun. Bu gün hava necə olacaq? Salam Tofiq, salam Ayda. Sizi və tamaşaçıları salamlayıram. Bəli, biz hal-hazırda Ekologiya və Təbiî Sərvətlər Nazirliyindəyik. Gəlmişik ki, sizə bu günün və sabahın havası haqqında daha dəqiq məlumat verə. Elə sizin də gördüyünüz kimi hal-hazırda küləyli hava şəraiti müşahidə olunur. Küləyli hava şəraiti ilə yanaşı biz artıq qışın soyuğunu da hiss edirik. İstərdim ki, bu günün və sabahın havası haqqında daha ətraflı məlumatı bizə baş hidroloq Asif Verdiyev çatdırsın. Salam sabahınız xeyir. Hı, salam sabahınız xeyir olsun. E, İstərdim ki, bu günün və sabahın havası haqqında danışaq ki, bu küləyli hava şəraiti davam edəcəyimi, yoxsa artıq e, hava düzələcəyimi bu gündən sonra? ə e, pey dedim ki, bu gün Bakıda Vabşurun yarımadasında küləklili hava şəraiti müşahidə olunacaq. Eyni zamanda dəyişkən buludlu olacağı, ara bir tutulacağı gözlənilir. E, Bilək ki, cənub-qərb küləyinin e, gündüz e, gün ərzində yarımadanın bəzi yerlərində ara bir güclənəcəkdir. Ayın 16-sında gündüz mülayim şimal-şərq küləyi ilə əvəz olunsa da 9.17-sində yenidən cənub-qərb küləyinin gündüz e, yenidən bir qədər güclənməsi gözlənir. E, və temperatur rejimi də ümumiyyətlə yaxın 2-3 gün ərzində 10-13 dərəcə arasında dəyişəcəkdir. Bəs bölgələrdə necə bu küləyli, yağışlı hətta qarlı hava gözlənilmirmi? Qeyd e, etdim ki, bölgələrdə bu gün gündüzdən başlayaraq artır. Şimal və Şəhər rayonlarında yağışın tədricən kəsiləcəyi, yəni gündüzdən başlayaraq ayın 16-sı da əsasən yağmırsız hava şəraiti müşahidə olunacaq. Bu ölkələrdə də şərq küləyinin ayırar yerlərdə ara-bir güclənəcəyi gözlənilir. Lakin ayın 16-sı axşam və 17-si səhərədək bəzi yerlərdə yağış yağacağı gözlənilir. Keçən həftə sonu daha yağmurlu keçmişdi. Bu həftə sonu üçün necə proqnoz verirsiniz? Məncə də necə keçəcək hava? Yağmurlu hava biz yenə gözləyirikmi həftə sonu? Ə, yəni qeyd etdim ki, Bakı və Abşurun yarımadasında yəni dəyişkən buludlu olacağı, ara-arə tutulacağı, əsasən yağmırsız keçəcək. Eyni zamanda ə, dəyişkən küləklə olacağı, cənub-qərb küləyi şimal-şərq küləyi ilə əvəz olunacaqdır və temperatur rejimində əsasən elə ciddi dəyişiklik gözlənilmir. Yəni temperatur gündüz 10-13 dərəcə arasında dəyişəcəkdir. Ancaq bölgələrdə də qeyd etdim ki, yaxın 2 gün ərzində yağmursuz hava şəraiti müşahidə olunsa da, ayın 16-sı -si axşamdan 17-si səhərədək bəzi yerlərdə Ə, yağış yağacağı gözlənir. Yəni e, belə deyək, yaxın 2-3 gün ərzində ölkə ərazisində elə kəskin elə bir hava şəraiti əsasən gözlənilir. Avto təşəkkür edirəm. Bəli, biz sizə bu günün, sabahın hətta həftə sonunun proqnozunu çatdırdıq. İndi isə gördünüz kimi hal-hazırda küləyli hava şəraiti müşahidə olunur. Elə isə evdən çıxarkən əynisi qalın geyinməyi unutmayın. Mənim sizə çatdıracağlarım bu qədər. Söz sizdədir. Təşəkkür edirəm. Təşək